Geçtiğin ağaç tek ola bəhtəli. Dünyada ilə bir zirvə var mıdır? Sənin fəth etdiyin zirvədə tuzaq. Mən necə yığım ki, işlərini müəllim adına sıxsın qısaca. Sən bizə həm ana, həm ata oldun. Bizimlə bağlandın arzun, diləyin. Bütün ömrün boyu bizlərdən ötürü. Şam kimi əridi, vuran rəyin. Haçanlara düşdük, əlin uzadıb, özünü köməyə getirmişsən sən. Bizim sabahımız nur olsun deyə, gözünün nurunu itirmişsən sən. Yerin bizlər üçün daima amca, özü də, qəlbi də təmiz müəllim. Haqqını yüz ömür ödəmək çətin, haqqını halal et, əziz müəllim.